Salam. Bakı şəhəri, Xətai rayonu, 55 nömrəli tam orta məktəbin tarix müəllimi Ülviyə İsmailova. Əziz şagirdlər, biz sizinlə artıq əvvəlki dərslərimizdə 20-ci əsrin başlanğıcında Şimali Azərbaycanda əhalinin sosial-iqtisadi vəziyyəti, həmçinin 20-ci əsrin əvvəllərində Cənubi Azərbaycanda əhalinin çox ağır sosial-iqtisadi vəziyyəti ilə tanış olmuşuq. Məşəqqətli həyat yaşayan azərbaycanlıların azadlıq mübarizəsi necə başlandı? Onlar necə bir dövlət yaratmaq istəyirdilər? Azadlıq mübarizəsi nə ilə nəticələndi? Bütün bu suallara cavabı biz bugünkü dərsimizdə tapacağıq. Bugünkü dərsimiz Cənubi Azərbaycanda milli azadlıq mübarizəsidir. 1917-ci ildə Təbrizə baş verən xalq çıxışları Cənubi Azərbaycanda milli azadlıq hərəkatının yenidən alovlanmasına şərait yaratdı. Bu hərəkat xarici işğalçılara və bununla yanaşı şah rejiminə qarşı yönəlmişdi. Etiraz çıxışları Azərbaycan Demokrat Partiyası tərəfindən yönləndirilirdi. Partiyaya Səttarxanla birgə mübarizədə mətinləşmiş Şeyx Məhəmməd Xiyabani başçılıq edirdi. Hərəkatda fəhlə, kəndli və ziyalılar milli burjuaziya nümayəndələri iştirak edirdi. 1919-cu ildə İngiltərə Qacarlar dövləti ilə saziş bağlamaqla ölkəni özündən tam asılı vəziyyətə saldı. Bu, xalq içərisində böyük narazılıqla qarşılandı. 1920-ci il aprelin 7-sində Təbrizdə Şeyx Məhəmməd Xiyabaninin başçılığı ilə üsyan başlandı. Üsyançılar bütün dövlət idarələrini ələ keçirdilər. İşğalçı İngiliz qoşunları Təbrizdən çıxarıldı. Qalibiyyətli Təbriz üsyanı Azərbaycan Xalq Cümhuriyyətində və Türkiyədə böyük əks-səda doğurdu. Həmçinin Sovet Rusiyası da Şeyx Məhəmməd Xiyabaniyə hərbi cəhətdən silah-sursat yardımı təklif edirdi. Rusiyanın məqsədi Şeyx Məhəmməd Xiyabaninin əli ilə ingilisləri İrandan qovmaqdan ibarət idi. Sovet Rusiyasını Çar hökumətinin astar üzü adlandıran Xiyabani yardım təklifini qətiyyətlə rədd etdi. Yalnız öz xalqının gücünə arxalanan Xiyabani Anadoluda İstiqlal Hərəkatının rəhbəri Mustafa Kemalın da köməyini qəbul etmədi. Şeyx Məhəmməd Xiyabani deyirdi, qorxu millətin, azadlığın və bəşəriyyətin əsaslarını pozursa, əksinə, igidlik həmin əsasları sarsılmaz edir, qoruyur və möhkəmləndirir. Xalqın hüququnu qəsb etmiş adamlara rəhm etmək kütləyə xəyanətdir. Biz Azərbaycan xalqının səadətini, İranın səfalət və fəlakətdən xilas olmasını istəyirik. Xiyabaninin başçılıq etdiyi hərəkat tamamilə milli azadlıq və demokratiya uğrunda mübarizə səciyyəsi daşıyırdı. Tehran hökumətindən İranın respublika elan edilməsi və Cənubi Azərbaycana muxtariyyət verilməsi tələb olunurdu. 1920-ci il iyunun 23-də Şeyx Məhəmməd Xiyabaninin rəhbərliyi ilə Cənubi Azərbaycanda milli hökumət yarandı. Milli hökumət tam bir muxtar qurum kimi fəaliyyət göstərirdi və yarandığı gündən sonra milli hökumət Cənubi Azərbaycanda bir sıra islahatlar keçirməyə başladı. Bəs gəlin görək bu islahatlar hansılar idi? Dövlətə məxsus torpaqların kəndlilər arasında bölünməsinə qərar verildi. Təbrizdə az təminatlı ailələrin uşaqları məktəblərə cəlb olundu. Bir neçə məktəbdə qızlar üçün siniflər açıldı. Məktəblərdə dərslərin doğma türk dilində aparılmasına başlandı. Təbrizdə xalça fabrikinin tikintisinə qərar verildi. Milli hökumət Təbriz şəhərinin əhalisindən yeni jandarm və polis dəstələri təşkil etdi. Milli qvardiya yaradıldı. Şeyx Məhəmməd Xiyabani böyük arzularla yaşayırdı. Onun son məqsədi, daha doğrusu onun son arzusu Azərbaycan xalqının istiqlaliyyətə qovuşmasından ibarət idi. Lakin Şeyx Məhəmməd Xiyabani Azərbaycan Xalq Cümhuriyyəti hökumətinə ehtiyatla yanaşırdı. Bunun səbəbləri var idi, çünki bildiyimiz kimi Azərbaycan Xalq Cümhuriyyəti 1920-ci il 28 apreldə süqut uğramış və Azərbaycanda Sovet hökuməti qurulmuşdu. Şeyx Məhəmməd Xiyabani də Cənubi Azərbaycanı Azadistan, yəni azad ölkə kimi adlandırmışdı. Və Azərbaycan Xalq Cümhuriyyətinə onun belə ehtiyatla yanaşma səbəblərindən biri ondan ibarət idi ki, Sovet Rusiyası məhz Sovet Azərbaycanının köməyi ilə çalışırdı ki, Azərbaycanın cənub torpaqlarını da ələ keçirsin. Buna görə də Şeyx Məhəmməd Xiyabani bu sahədə çox ehtiyatla davranırdı. Çox maraqlıdır ki, Təbrizdə Xiyabani ilə görüşən Cəlil Məmməd Quluzadə Molla Nəsrəddin jurnalında Milli Hökuməti Azərbaycan Cümhuriyyəti adlandırmışdı. Şimali Azərbaycanda 1920-ci ilin yayında Sovet rejiminə qarşı baş vermiş üsyanlar qan içərisində boğuldu. Bu, Xiyabaninin Şimali Azərbaycanın işğaldan qurtulacağına olan ümidlərini qırdı.
O, Bolşevik zülmündən cənuba üz tutan azərbaycanlılara dərhal sığınacaq verdi. Onların içərisində Gəncə və Qarabağ üsyanlarında iştirak etmiş çoxlu sayda hərbiçimiz də var idi. Qacarlar hökuməti Cənubi Azərbaycanda baş verən bu hərəkatdan dövləti demokratikləşdirmək üçün gözəl imkan qazanmışdı. Lakin İngiltərədən dövlətin tam asılı olmağı buna imkan vermədi və Qacarlar hökuməti bu zaman hərbi qüvvələri, yəni əks-inqilabi hərbi qüvvələri səfərbər etdi. İngiltərə nümayəndələri ilə birlikdə hücum əməliyyatı hazırlandı. Komandanı Rus olan Şah Kazak dəstəsi Təbrizə yeridildi. Milli hökumətin müdafiəçiləri qəhrəmanlıqla vuruşurdular. 1920-ci il sentyabrın 14-də azadlıq hərəkatı yatırıldı. Milli hökumət süqut etdi. Şeyx Məhəmməd Xiyabani sona qədər igidliklə vuruşdu və vətəni uğrunda şəhid oldu. Qacarlar hökumətinin təslim olarsa, onun bağışlanacağı təklifinə bu qəhrəman Türk belə cavab vermişdi. Mən ölməyi üstün tuturam və düşmənlərimin qarşısında diz çökmərəm. Mən məşrutə dövrünün övladıyam və ərəblərə baş əyməyən Babək Xürrəminin nəslindənəm. Cənubi Azərbaycan türkləri bu hərəkat zamanı ilk dəfə idi ki, muxtariyyət əldə etmək uğrunda mübarizə aparmışdılar. Beləliklə gördüyümüz kimi, Cənubi Azərbaycanda 20-ci əsrin əvvəllərində baş vermiş ikinci inqilab da məğlubiyyətlə nəticələndi. Növbəti dərslərimizi izləməyi unutmayın. Diqqətinizə görə təşəkkür edirəm.